1991-ci ildən artıq dünyanın belə deyək xəritəsi dəyişdi. 5 Türk Respublikası müstəqil oldu və bu gün hər ölkənin dünyanın müxtəlif yerlərdə diaspora qurumları, diaspora təşkilatları var. Bu təşkilatları biz artıq Türk Şurası çərçivəsində, Türk Şurasının çətiri altında bir araya gətiririk və növbəti tədbirimiz də, növbəti toplantımız da bu gün New Yorkda gerçəkləşir. Çox önəmli bir toplantıdır və eyni zamanda zirvədən, yəni 15 oktyabrda Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının 7-ci zirvəsindən öncə bu toplantının New Yorkda gerçəkləşdirilməsi, yəni həyata keçirilməsi Türk Şurasının diaspora sahəsindəki əməkdaşlığa verdiyi çox önəmli qiymətdir, çox önəmli dəyərdir. Və bu istiqamətdə də artıq Türk Şurası çərçivəsində bir neçə toplantılar həyata keçirilmişdir. İclaslar, deməli, proqramlar, yəni gənclər kampları keçirilmiş, düzənlənmişdir digər üzv ölkələrdə. Və bu zirvələrdə, bütün zirvələrdə, keçirilən zirvələrdə diaspora ilə bağlı qəbul olunmuş qərarlar dövlət başçıları şurasına təqdim olunur. Eyni zamanda zirvə bəyannamələrində də bunlar öz əksini tapır. İstədiyimiz təbii ki, nəticələr əldə olunub. Artıq dünyanın bir neçə ölkəsində, artıq Avropada özəlliklə bu diasporalar birgə fəaliyyət göstərməyə başlamışdır. Təbii ki, istər bizim yaralı yerimiz olan Dağlıq Qarabağla bağlı hər hansı bir Avropa mərkəzi şəhərlərində olan nümayişlərdə, belə deyək, və yaxud toplantılarda özəlliklə Türk-Azərbaycan diasporaları bir yerdə fəaliyyət göstərir. Son zamanlar Qazax və Qırğız diasporalarının da birgə fəaliyyəti müşahidə olunur və bu istiqamətlərdə bu önəmli addımlar atılır və bunların bir araya gətirilməsi üçün, birgə fəaliyyət göstərməsi üçün Türk Şurası artıq müvafiq proqramlar həyata keçirir. Heç bir fikir ayrılığı yoxdur. Çünki bunlar artıq qardaş ölkələrdir. Eyni dildə, eyni tarixi kökləri olan xalqlardır. Bizim aramızda bu diasporalar arasında heç bir fikir ayrılığı yoxdur.